Hər vaxtınız xeyir olsun. Bugün mən sizə elə gözəl bir ev təqdim edirəm. Şəxsi özünə inşa edilmiş ev. Super evdir. Ev yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsində, Azdanın yaxınlığında, yola yaxın ərazidə 3 sotun içərisində şəxsi özünə inşa edilmiş həyət evimiz satılır. Evin qiymətini öncədən deyim. Bax belə sanitar qovşağı, əldamı, bax qəşəng belə demək manqalnisi, əl üz yumaq üçün yeri və yay mətbəxi, səliqəli bir bisetkası var. Həyətində dekorativ ağaclar əkilib, qapısı pultla idarə olunur. Təhlükəsizlik kamera sistemi mövcuddur. Evin hər iki tərəfinə də keçid mümkündür. Keçək evin içərisini də sizə təqdim edim. Ev yerləşir, bildirdiyim kimi, deməli Məhəmmədli yolunda, yola yaxın ərazidə şəxsi özünə inşa edilmiş həyət evidir. Səliqəli bir həyət evidir. 6 otaqdan ibarətdir. Ev birinci mərtəbəsi və ikinci mərtəbəsi isti pollu. Full remontdur, səliqəli bir evdir. İki ailə rahatlıqla yaşaya bilər. Mətbəx hissəsidir, qəşəng belə mətbəxdir. Sanitar qovşağı evin içərisində yerləşir. Duş kabinası da yeri quraşdırılıb. Bir yataq otağıdır. Və evin arxa hissəsində olan torpaq sahəsi gördüyünüz kimi mövcuddur. Orada da pilləkəni var. Keçək evin qonaq otağına. Qonaq otağından belə göstərdim də. Qonaq otağından arxa hissəyə keçid mümkündür. Sənədləri kupçadır. Evin də torpağında kupçası var. İpotekaya yararlıdır. Qiymət 210 min manata deyilir. Endirimi olacaq səhifədən gələn alıcıya. Keçək evin ikinci mərtəbəsinə. Birinci mərtəbəsində demək bir qonaq otağı, mətbəx. Bir deməli yataq otağı, keçək İndi evin ikinci mərtəbəsinə. İkinci mərtəbəsinin evin terası. Terasdır. Sonra bir yataq otağı yerləşir. Yataq otağının içərisində sanitar qovşağı yerləşir. Və belə də geyim dolabıdır. Qəşəng geyim dolabıdır. Və keçək ikinci sanitar qovşağını sizə təqdim edim. Üçüncü yataq otağı.